Qırmızı Bazar yolunun Azərbaycan hərbçilərinin nəzarətinə verildiyi barədə xəbər yayılıb. Missiya xəbər verir ki, bu iddia ilə Ermənistanın politik.am saytı çıxış edib. Saytın iddiasına görə bir neçə həftə əvvəl separatçı Araik Harutunyan və Rusiya sülh məramlarının komandiri Rüstəm Muradov müdafiə ordusu komandiri Mikhail Arzumanyanla görüş keçirib. Görüş zamanı Ermənistan silahlı qüvvələrinin Qırmızı Bazardan çıxarılması və yolun Azərbaycan hərbçilərinə təhvil verilməsi tələb olunub. Politik.am öz mənbələrinə istinadən xəbər yayıb ki, artıq erməni qoşunları Qırmızı Bazar yolundan çıxarılıb. Stat: Son günlərdə Şuşaya gedən yolda erməni hərbçilərinin olmadığı barədə xəbərlər almışıq. Artıq Azərbaycan ordusu yoldan sərbəst istifadə edə bilir. Statın sonu. Xatırladaq ki, bir neçə gün əvvəl erməni politoloq Rand Melik Şahnazaryan da Qırmızı Bazarda baş verənlərlə bağlı məlumat paylaşmışdı. Melik Şahnazaryan Qırmızı Bazarın Azərbaycan hərbçilərinin nəzarəti altına verilməsi ilə bağlı prosesin başlandığını bildirmişdi. Qeyd edək ki, Qarabağda müharibənin dayandırılması ilə bağlı imzalanan 10 noyabr üç tərəfli bəyanatına əsasən erməni qoşunları bölgədən çıxarılmalıdır. Zaman zaman Ermənistan ordusunun Rusiya sülh məramlarının olduğu ərazidən çıxarılması ilə bağlı xəbərlər yayılsa da, hələ ki rəsmi İrəvan bu barədə açıqlama verməyib. Elvin Məmmədov, Fazil Qasımov, İnam Əsanov, Missiya TV.